Salam dostum. Neçə ildir mənə məktub yazmırsan. Sonuncu məktubunu lap çoxdan almışam. Onda qayğıların dözün kimi balaca idi. Amma indi böyümüsən. Yəqin möcüzələrə də inanmırsan. Elə ona görə də bu il mən sənə məktub yazmağı qərar aldım. De görüm, bu illər ərzində özünü necə aparmışsan? Pis vərdişlərdən əl çəkmirsən? Valideynlərinlə necə? Anlaşa bilirsən? Yaxşı, bəs de görüm, daha çox gülümsəmirsən, yoxsa əksinə? Arzularına doğru getmirsən, yoxsa hər şeyi zamanın öhdəsinə buraxmırsan? Zaman demişkən, ömrünün bir ili də keçdi. İndi yepyeni bir il gəlir. Oyuncaqla oynayan vaxtın deyil deyə, bu il sənə arzularımı hədiyə edirəm. Bax elə indi, bu an xoşbəxt ola bilərsən. Bunun üçün sənin bitməyəcək qədər səbəbin var. Çünki xoşbəxtlik ömür deyil, xoşbəxtlik andır. Bu anları ömrə çevirmək isə tək sənin əlindədir. Bir mesaj, bir qucaq, bir səmimi təbəssüm bəzən hər şey dəyişə bilir. Və buna görə heç nəyin vaxtını gözləməyə dəyməz. Çünki vaxt təəssüf ki, bizi gözləmir. Yeni ilə, yeni hisslər və diləklərlə.